Mən səsləndirim, inşallah ki qulağa sarsın. Estağfurullah, yox mən qardaşım. Mən səni tanımırdım qardaş, qırağdan bucaqdan eşidirdim həmişə ki, qar yazır, yani valla. Təkəbbür olmasın, mən yani əl yazmadan etdirim, yani iki saat oturup deyirəm, qutarmaz. Prosto bu axırıncı deyirəm sizin üçün. Belə bir şey yazdım ki, Allahın müfaidir. Allah köməyimiz olsun inşallah. Deyirəm, Poladın qanun alan əskərlər göstərib kimdi vətənpərvərlər. Çıxdı meydana igidlər, ərlər, bir ağızla dedi millət Qarabağ. Biz qayıtdıq sənə cənnət Qarabağ, sona çatdı acı həsrət Qarabağ. Qarabağlı ananın gözləri qəm, Qarabağlı atanın gözləri nəm, ana öz yurduna qoymurdu qədəm. Ey oğul, səndə də qəm, məndə də qəm, bugün neymiş demə qismət Qarabağ. Biz qayıtdıq sənə cənnət Qarabağ. Bakı xan kəndi qatar xətti olar, sərnişinlərlə yaxın vaxta dolar, bu gözəl səs bütün ətrafı alar, yeni stansiya diqqət, Qarabağ, biz qayıtdıq sənə cənnət Qarabağ, sona çatdı acı həsrət Qarabağ, güvənib ordumuza həm də sizə, hamı öz ölümünü almışdı gözə, biz nəhayət sübut etdik ki bizə, həm şərəfdir, həm qeyrət Qarabağ. Biz qayıtdıq sənə cənnət Qarabağ. Sona çatdı acı həsrət Qarabağ. Həsrətinlə neçə il dağlandıq. Sonda aldıq səni biz, haqlandıq, qopmadıq, əksinə çox bağlandıq. Ayrı qaldıq neçə müddət Qarabağ. Biz qayıtdıq sənə cənnət Qarabağ. Sona çatdı acı həsrət Qarabağ. Özgə yurdum talıyan varlanmaz. Ana yurdum daha mundarlanmaz. Bir də tarix belə təkrarlanmaz. Daha qurtardı əsarət Qarabağ. Biz qayıtdıq sənə cənnət Qarabağ. Sona çatdı acı həsrət Qarabağ. Tarixi abidələrlə zəngin, Şuşanı qoymadıq olsun qəmgin. Bülbülün natavanın da yəqin, ruhu şad oldu nəhayət Qarabağ. Qəşək, əla. Sağ ol.